Kız deyir nişanı pozuram. Alim danışır de bunu deyir ki getirdi ki nişanı pozuram. Dedim ay bala niye? Oğlan gelip ki valla bu yaxşı kızdır. Yaxşıydı münasib ama pozur nişanı. Hiç de olmuyor aramızda. Niye göre? Çağırdım deyir yanıma. Deyir valla mənə çox elden ayağdan gedir mənim için. Mənim de etim tökülür. Sənə qurban olum canımı sənə verirəm falan. Ne oldu bax indi? Kızın ağılına bak. Görün ne kadar ağıllıdır. Deyir axı mən özümü tanıyorum. Məndə öləsi bir xüsusiyyət yoxdur. Öləsi bir şey yoxdur. Çox elden gelirse mənim onun ağlı yoxdur da bu. Məndə bir belə bir mən ömrümü belə falan mən o dərəcədə adam deyiləm. Bu bir iki gündür tanış olmuşuq, 5 gündür, 10 gündür. Ne oldu axı bu saat ölür mənim üçün? Ölməli bir şey yoxdur. Deyir, deyirim alim də deyir, nə deyim buna? Görürəm düz tanışıram, mən də bir tər aranı düzəltmədən deyirəm. İndi eşqdir də, eşqin görürsən ki bəzən özündən asıl deyil. Deyir özündən asıl deyilsə sabah da başqasını. Gördüm ki yox, mənim mümkün deyil bu qızla. Əgər bunun özündən asıl deyilsə, sabah bəlkə özündən asılmadı, başqası üçün əldən getdi. Məndən bir qəşəngi çıxdı qabağıma. Qız ağıllıdır. Bəli, deməlidir, deyir ki, kişi qadına səni sevirəm deməsi heç zaman qadının yaddaşından silinməz. Psixoloqlar da deyir ki, qadın bu sözü eşitməyə ehtiyaclıdır, bəli, amma da həddində. Düşük kimi hər addım başı bunu deməyəsən. Qız niyə ağıllıdır? Mövzular bir-birinə bağlıdır. Qız niyə ağıllıdır? Bu qız niyə görə ağıllıdır? Çünki çox güman ki, evində məhəbbət görüb o qız. Məhəbbətin ağılından nə əlaqəsi? Sən qız niyə ağıllıdır? Çünki onu evdə atası, anası çox sevib. Nə əlaqəsi var? Məhəbbət nəfsi ram eləyir. Bir adamı çox sevgi ailə göstərirsə, nəfsini aram eləyir. Ağıl nəfsdən qurtulur, başçı düzgün düşünməyə. Görürsünüz nə qədər bir-birinlə bağlıdır. Uşağa, qız uşağına evdə məhəbbət verməyəndə nəfsi tüğyan eləyir, ağılına təsir eləyir, ona görə ağılsız qərarlar verir. Sən deyir, onun məhəbbəti ver ki, nəfsi ram eləsin, nəfs də çəkildisə bir üçüncü, ağıl sərbəstdir artıq. Ağla təsir eləyən yoxdur. Ağla təsir eləmir nəfs, ona görə. Ona görə atalara deyir ki, qız uşaqlarına sevgi göstər. Evə gəldin, meyvə almışsan, konfet almışsan, birinci qız uşağına verir. Belə tövsiyə edir. Oğlandan çox qıza. Biri oturmuşdu Peyğəmbər buyurdu ki, üç qız kim böyütsə cənnət ona vacibdir. Biri də yanında dedi ki, bəs iki qız olsa, dedi iki qız olsa da cənnət vacibdir. Biri də bir qız olsa, dedi bir qız olsa da cənnət vacibdir. Nə üçün bunu deyir Peyğəmbər? Ona görə ki, evinə gedəndə qızının başına dolanacaq ki, sən mənim cənnətə getmək səbəbimsən. Sən mənim xoşbəxtliyi səbəbimsən. Başına dolanacaq evə qayıdanda. Sevgi ilə əhatə elə qız uşağına ağıllı olsun. Ne üçün? Çünki sevgi ilə əhatə eləməyəndə nəfsi təhrik olur, nəfs də ağla təsir edir, ağılsız addımlar atır. Nəfsiniz məhəbbətlə aram elə. Məhəbbətlə aram elə. Məhəbbət olmasa nəfsi təhrik olacaq, məhəbbət dilənçisi olacaq. Ağlı işləməyəcək, tez tora düşəcək. Bir dənə xoş sözə ona göstərəcək, gör oğlan mənə nə yazıb, buna göstərəcək. Ağıl yoxdur da ona görə. Ağıl, çünki məhəbbət görməyib. Evdə ki görməyib, başqasından bir balacasını görən kimi azacaq yolunu. Yoldan azmasa da səhv qərarlar verəcək, tora düşəcək. Nəfsə ağıl azaldır. Ona görə oğlandan çox qıza məhəbbət göstərir. Oğlana da məhəbbət lazımdır, övlada ümumiyyətlə məhəbbət lazımdır, amma qıza daha çox. Oğlan buğda kimidir, hər şəraitdə yetişə bilir. Onun şəraiti. Amma qız düyü kimidir. Düyü yetişdirənlər bilir, həmişə su istəyir, həmişə su ilə əhatə olunmalıdır, suyu sevir. Qız da belədir, hər an məhəbbətlə əhatə olunmalıdır ki, yetkin bir şəxsiyyət olsun. Məhəbbətə ehtiyacı var. Amma bunu da deyim, biraz mövzudan uzaqlaşıq, amma bunlar lazımdır. Avtoritetdir atanın məhəbbəti. Yüngül atanın yox. Bu mühüm məsələdir. Ata yüngül olsun elə, hamıya yüngül sözsün, gəlsin qızına da desin, yox. Atanın da avtoritetini ana qorumalıdır. Qarışdırırlar aləmi. Heç zaman ana, qadın, xanım həyat yoldaşının başına dolanırsa, o alçalmır, valla ucalır. Qorxur adam belə şeylər danışmaq, bir dənə feminist çıxacaq deyəcək, nə oldu bu bunun? Yox, özü xoşbəxt olur o müddə.
Kişidə mənfi xüsusiyyət də varsa, başına dolan onu da tərbiyə edəcəksin. Həyat yoldaşının həm də bir analıq xüsusiyyəti var kişinin üzərində. Həyat yoldaşının, qadının hökmranlığı var. Mərhəmətlə elə təsir eləyə bilər ki, kişi mum kimi əriyər onun qabağında. Hətta ən ağır xasiyyətli kişinin də təsir eləyər, eləməsə də yenə də onunla dirənməkdənsə güzəşt eləyəndə daha yaxşı olur. Və kişiyə qadın, ana, atıya nüfuz verərsə, avtoritet verərsə, ata evə girəndə hər gün elə bir hadisədir, durun ata gəlib, qaçsın qabağına filan, qorxudan yox, hörmətdən. O kimi atanın, ata da ki, bundan suistifadə eləməsin. Kişi də bundan suistifadə eləməsin, fironluq eləsin. Yox, kişi də məhəbbət göstərsin. Bax, belə kişinin evdə məhəbbət göstərməyə qız uşağına müsbətdə. Yox, qürursuz kişinin ayaq altı olan, üzr istəyirəm ifadəmə görə, kişinin sevgisinin də o qədər təsiri yoxdur. Bunlar hamısı qaydalardır da, istəyirəm ki, qısa söhbətin içində çatdırım sizə. Mövzu ağıldır. Ağıllı adamlar heç nəyə şişirtmir. Hər şey öz olduğu kimi qiymət verir. Ağıllı adamı ifratdan qoruyur. Bir sualla, hə, nə olsun? Sonra. İstənilən bir şeyə sevinəndə bir dənə sual edin, sonra onda özvə gəlsin. İstənilən bir şeyə qəmlənəndə deyilən sonra 5 gündür də indi, 1 gündür, 3 gündür. Olur da, niyə görə narahatsan bu qədər? Ağıllı adam ifrata getmir. Xırda şeyə çox sevinmir. Xırda şeyə çox qəmlənmir həddində. Kimsə ona diqqət eləyəndə özündən getmir. Diqqət eləyəndə. Bütün dünyanın əhalisi dursun mənim ayağıma, məni alqışlasın. Sonra. Nə qədər şöhrətin pikində olan adamlar var ki, can verəndə yasına gələn olmayıb. Neçə dənə bizim məşhur adamların həyatına baxmışam mən, deyilib dünyada. Yaxşı, zala girəndə ham ayağa durub alqışlayırdı. Can verəndə, ömrünün son günlərində evdə oturub tənha, müsahibə verir ki, qapımı döyən yoxdur. Belədir də bu. Bunu əvvəldən bilərdi. İndi depressiyaya düşməsin. Amma Arif can verəndə sevinç alındadır. Əvvəldən könül bağlamamışdı buna, şimdi depressiyaya düşür. Onun sevinci başqa yerdən idi. Cəmaatın alqışından deyildi ki, indi də qarğışından narahat olsun. Əvvəldən yolunu düz tapmışdı. Ona görə də istəyir belə bir məsid adam qabağında xütbə oxuyub, cəmaat hamısı ona salavat deyəndə hansı halda idisə, ölüm yatağında heç bəlkə məsələn yaddan çıxıbsa, onun vecində deyil o şey. Çünki sevinci daimidir, sevincinin mənbəyi başqadır. Sənə tərifləyəndə öz-özünə nə olsun? Bu təriflədi, 5 dəqiqə çıxdı, getdi öz həyatını yaşayacaq, sözdə dedi. Deyirəm, bu adam görməyib ki, mənə adam sayır. Özümə deyirəm, mən bunu istəyəsə. Bu adam görməyib ki, mənə tərifləyir. Tənqid tərif narahat eləmir, amma vay o gündən ki, əhəmiyyət verəsən, bir dənə adam sənə tənqid edir, gəyib düşəsən, dalıcan, araşdırasan, niyə sən bunu orada yazdın, niyə belədin, sosial şəbəkələrdə indi lap dəhşətdir. Birindir bir söz yazmaqla peşmandı, düşüm ona o qədər önəm verim ki, önəm vermək ağıllı fikircə nəticə çıxardın, amma niyə mənə bunu yazdın, gedin, axtarın, tapın, danışın, bütün vasitələrimi işə salın, nə üçün, nəyə lazımdır bu? Ağıl hökm eləyir ki, nə? Tərifə çox sevin, nə tənqidə, nə təhqirə çox narahat ol. Tənqiddən nəticə çıxartın. Hətta sənə qarşı qərəzli adamın da tənqidində obyektiv məqamlar olur. O obyektiv deyil, o özü. Sadəcə səhvi yaxşı görür axı o.